hər vaxt təbiəti gətirək yada. O bizi duyğusuz, ruhsuz sanmasın. Yollar uzanıb, yollar artsa da, meşələr yaralanmasın deyirik. Bəli, bugün təbiət haqqında danışacağıq ki, təbiəti qorunmağa görə Azərbaycanda nə qədər önəm verilir, elə bugünkü sujetimizdə məhz bununla bağlı olacaq. Biz təbiətə bəzən ana deyirik və bu ifadəni də boş yerə işlətmirik. Çünki təbiət bizi öz qoynunda bəsləyib böyüdür. Dördün sürün, su, torpaq, yer və odun mövcudluğu və eyni zamanda bir-birini tamamlaması birlikdə bütöv olaraq təbiəti yaradır. Ancaq biz insanlar, bizim yaşadığımız və yaratdığımız bu təbiət boyunca təbiətə nə qədər önəm veririk? Ümumiyyətlə, təbiətin bizə verdiyi bu gözəlliklər qarşısında nə edirik? Tullantılarla birlikdə təbiəti bərbad edirik. Ancaq müsahibimiz elə bu haqda danışacaq ki, gənclərimiz eyni zamanda insanlar təbiəti qorumaqla bağlı nələr eləyirlər, nələrə biganə yanaşırlar. Bir çox ölkələr iqtisadi artımlarından bağlı demək olar ki, təbiəti çox çirkləndirirlər. Məsəl üçün, sənaye və digər, məsəl üçün, müəssisələrin istehsal prosesi zamanı ətraf mühitə olduqca böyük çirklər tökülür. Burada, məsəl üçün, həmin utilizasiya problemini, sonra su hövzələrinin çirklənməsində bağlı, yəni, bax, bu kimi problemin həllində həmin beynəlxalq təşkilatların həmin ölkələrə, sanksiyalara qədər tətbiq etmək hüquqları verilir. Heç təşkilatı olaraq, oranın elmi rəhbəri kimi də biz də çalışırıq ki, orada tələbələrlə marifləndirici işlər aparaq, onları cəlb edək belə işlərə. Ümumiyyətlə, siz bilirsiniz ki, ətraf mühitin çirklənməsində bir çox hallarda iqtisadi yönlü inkişaf həmişə bax, bu çirklərə nail olur. Müsahibimizin dediklərinə əsaslanaraq deyə bilərik ki, təbiəti tullantılarla daha çox bərbat edirik. Ancaq burada bir məqam var, torbalar. Bəzi torbalar var ki, təbiətdə çürüyüb getmir, qalır və tullantı halına gəlir. Bu tullantılar haqqında elə müsahibimiz yenidən əlavə elədi. Polietilen və kağızdan olan torbaların fərqi, kağızdan olan torbaları biz istifadə edərkən onun təbiətə atılma prosesində özünüz bilirsiniz ki, çürümə və onun tez çürüməsi prosesi baş verir ki, bu da ətraf mühitin çirklənməsini azaldır. Lakin polietilen torbaların biz bilirik ki, neçə illərlə onların çürümə prosesi uzun bir çəkən proses olduğu üçün onlar çürümürlər və ətraf mühitdə həm təbiətə ziyan vururlar, həm heyvanlara, bir çox heyvanların ölümünə səbəb olurlar. Ona görə də polietilen torbalardan məhdud istifadəyə dövlətimizin keçməyi çox yaxşı hal kimi mən hesab edirəm. Çünki dünya təcrübəsində bu var idi və biz də bundan istifadə etməliydik. Təbiətin ayrılmaz hissələrindən biri də eləməz meşələrdir. Bəzi xalqlar meşələri düzgün adlandırıblar. Yaşıl, ciyər. Necə deyərlər? Yaşıllıqsız təbiət olmaz. Nəinki yaşıllıqsız təbiət, elə təbiətsiz insanlar da yaşamaz deyirik.